Salam əziz və dəyərli tamaşaçılar, hörmətli Quran sevərlər. Buşra Quran Evi proqramı yenidən efirdədir. Xoş gördük sizi. Bir maraqlı məsələ var. Nə üçün 14 əsr keçməsinə baxmayaraq, heç kim Quranın iddiasına cavab olaraq bir surə belə gətirə bilməyib. Quran-ı Kerimdə bildiyiniz kimi Allah buyurur, bacarırsınızsa bir surə, hamınız yığışıb bir surə gətirin. Bəs nəyə görə 14 əsr keçməsinə baxmayaraq insanlar yığışıb bir surə gətirə bilməyiblər? Məyər insanlar acizdirmi? Bacarıqsızlığın sirri nədədir? Bu qədər yəni insanlar bunu bacarmırlar. İnsanlar ərəb dilini bilmirlərmi, yoxsa onu öyrənməkdə acizdirlərmi? Bəşərin elmi kifayət deyilmi? Bu kimi suallara cavab vermək üçün əlbəttə saatlar lazımdır. Bir veriliş boyu buna vaxt əlbəttə çatmaz. Xülasə şəkildə amma demək olar ki, Quran müxtəlif yönlərdən möcüzə olan bir kitabdır. O məhdud sözlərdən, zəngin ifadələrdən ibarətdir. Quran ayələri sadə ərəb dilində, lakin son dərəcə bədii üslubda verilib. Quran da digər kitablar kimi üç ünsürdən, yəni söz, məna və onların arasındakı ahəngdarlıqdan təşkil olunub. Deməli, ona bənzər bir kitab yazmaq istəyən kimsə ən azı üç şeyə yiyələnib sahib olmalıdır. Onlardan birincisi budur ki, bütün sözləri, ifadələri, isim və feilləri bilməlidir ki, ən yaxşısını və münasibini cümlələrdə işlədə bilsin. İkinci budur ki, onun zəkası bütün sözləri, ifadələri, isim və feilləri başa düşməlidir ki, söz deyərkən və ya yazarkən öz məqsədini ifadə etmək üçün ən uyğun, ən münasib sözlərdən yararlansın. Üçüncü də budur ki, sözlərin düzülüşünü, özünə məxsus ahəngdarlığını bilməlidir ki, lazım gəldiyidə cümlələrin ən yaxşı şəkildə qura bilsin. Məlum söz, məna və düzülüşü üst-üstə gəldiyidə sonsuz bir toplu ilə qarşılaşırıq. Buna görə də bütün bunları əhatə etmək, zehnin bütün bunlardan yeri gəldiyidə istifadə etməsi bir insanın qüdrəti xaricindədir. Bundan başqa, Quranın dərin məzmunu, elmi sirləri və digər cəhətləri bəşər üçün başqa əlçatmaz elmlər də tələb edir. Digər elmlər də lazımdır, geniş elmlərə yiyələnməlidir. Deməli, hər şeyi əhatə edən yalnız uca yaradandır. Bütün bunları əhatə edən təkcə uca yaradan Allah Taaladır. Onun elmi sonsuzdur. O, bütün bunları bir anda, bir yerdə nəzərdə tuta və elə bir kitab təqdim edə bilər ki, orada ən fəsih ibarələrdən, ən düzgün anlayışlardan və ən yaxşı düzülüşdən istifadə olunsun. Ələm tə'ləm ənəllâhə alə kulli şeyin qadir. Allahın hər şeyə qadir olmasını bilmirsənmi? Bəli, insanın Qurana bənzər bir kitab gətirməkdə acizliyinin, bu ilahi kitabın ecazkarlığının sirri bəşər əqlinin və elminin məhdudluğu, Allahın əql və elminin sonsuzluğunda gizlənib. Quran ayəsi ilə desək, biz insanlara yalnız cüzi, az bir bilik verilib. Buna görə də bəşərin elmi artdıqca, zəkası, təfəkkür qabiliyyəti dərinləşdikcə, Quranın söz, məna və ahəngdarlığının sirrləri qarşısındakı təəccüb və heyranlığı daha da artır. Adət üzrə gözəl bir tilavətlə verilişimizi davam etdiririk. Bismillahirrahmanirrahim. Allah'a emanet olun.
Alleme kul beyan. Bismillah. Üzümüzə gələn həftənin təqviminə nəzər salaq. 2 gündən sonra, yəni fevralın 20-si xanım Fatimə Zəhranın, salamullah əleyhanın şəhadət günüdür. Xanım Zəhra 18 yaşında ikən əziz peyğəmbərimizin vəfatından 90 gün sonra Mədinə şəhərində şəhid edilir. Həyat yoldaşı İmam Əli əleyhissalam onu gecə ikən gizli surətdə dəfn edir. Məhz buna görə də Həzrəti Fatimənin məqbərəsi naməlum olaraq qalır. Fatimə-i Zəhranın şəhid edilməsi günü ilə bağlı iki fərqli tarixi rəvayət var. Bu iki fakt onun şəhid edilməsinin 20 gün fərqlə qeyd olunmasına əsas yaradır. Bir çox müsəlman ölkəsində bu 20 günü Fatimiyyə günləri kimi qeyd edirlər. İki dünya xanımı, xanım Fatimə-i Zəhra salamullah əleyhanın şəhadəti münasibəti ilə zəmanə sahibinə və əhl-i beyt sevərlərə başsağlığı veririk. Təqvimdə daha nələr var nəzər salaq? Belə ki, böyük dahi alimlərdən olan filosof, astronom, riyaziyyatçı, tarixçi, ilahiyyatçı, hüquqşünas və dövlət xadimi Əbu Cəfər Xacı Nəsrəddin Tusinin doğum günü qeyd olunur. O 1201-ci ildə fevralın 17-sində bir tarixə görə isə 21 fevralda Tus şəhərində anadan olub. Bəzi mənbələrdə qeyd edilir ki, onun əsli Zəncanla Həmədan arasında yerləşən Savə şəhərindəndir. Tusda doğulduğu üçün Tusi ləqəbi ilə tanınıb. 30 yaşında ikən əxlaq elminə aid əsər yazıb ki, bugün həmin əsər Əxlaq-ı Nasiri adı ilə tanınır. Dünyanın müxtəlif dillərinə tərcümə edilib həmin əsər. Bu böyük dahinin həyatında daha maraqlı bir məqamlardan biri də budur ki, o 12 illik həbsxana və sürgün həyatı yaşayıb və bu müddət ərzində məşhur Şərhəl İşarat əsərini yazıb. Şərhəl İşarat İbn Sina'nın İşarələr və Qeydlər adlı fəlsəfi risaləsinin şərhidir. Olduqca qiymətli bir əsərdir ki, bunu həbsxanada olarkən yazıb. Xacı Nəsrəddin Tusi 25 iyun 1274-cü ildə Bağdatda vəfat edir və öz vəsiyyəti ilə Bağdad yaxınlığındakı Kazmin şəhərində İmam Musey Kazım və İmam Muhammed Təqiyinin ziyarətgahında onların ayaq tərəfində dəfn olunur. Allah ruhunu şad eləsin. Ya ələ beyti rəsulillah حبكم فرض من الله في القرآن أنزله يكفيكم من عظيم الفخر أنكم من لم يصل عليكم لا صلاة له إن في الجنة نهرا من لبن إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن لعلي وحسين وحسن إن في الجنة لبن إن في الجنة نورا من لبن لعلي وحسين وحسن
لعلي وحسين وحسن حب آل البيت فرض عندنا مش كده ولا ايه حب آل البيت فرض عندنا حب آل البيت فرض عندنا وبهذا الحب لا نخشى المحن وبهذا الحب لا نخشى المحن إن في الجنة نورا من لبن إن في الجنة نورا من لبن لعلي وحسين وحسن لعلي وحسين وحسن كل من كان محبا لهم كل من كان محبا لهم نقول تاني كل من كان محبا لهم يدخل الجنة من غير حزن كل من كان محبا لهم كل من كان محبا لهم يدخل الجنة من غير حزن يدخل الجنة من غير حزن يدخل الجنة من غير حزن إن في الجنة نور من لبن إن في الجنة نور من لبن لعلي وحسين وحسن سيدنا النبي صلوا عليه اللهم صل وسلم وبارك عليه. Ötən verilişimizdə sualımız bu idi ki, İbn Sina neçə yaşında Qur'anı əzbərləməyə müvəffəq olub? Doğru cavab budur ki, o 10 yaşında Qur'an-ı Kerim'in bütün surələrini əzbər bilirdi. Ümumiyyətlə, gələn verişimizdə Qur'anı əzbər bilən böyük alimlər haqda məlumat verməyə çalışacağım. Qalimimizə gəldikdə bu suala da çoxlu cavablar gəldi. Onların arasında əziz tamaşaçımız Elşən Cəfərov hamıdan tez cavab göndərdiyi üçün qalimimiz oldu. Bir az sonra qalimimiz studiyada olacaq. Bizi izləməyə davam edin. Buşra Quran evi verilişinin qalibinə yazıcı, psixoloq Rövşən Abdulloğlunun qələmə aldığı Hər bir insan hökmdardır adlı kitab hədiyə olunur. Kitab Qədim Qala nəşriyyatı tərəfindən nəşr olunub. Var dövlət içində üzən insanın batini mənfi narahat edici fikirlər və əzab verici hisslərlə doludursa, o yenə də özünü dünyanın ən kasıb, miskin insanı kimi hiss edəcəkdir. O, hər nə qədər böyük alınmaz qəsirlərdə yaşasa belə, yenə də Somalidə küçədə yatan, lakin ruhu gələcəyə ümidlə dolu olan, müsbət düşüncələrlə yaşayan gəncdən daha çox özünü evsiz eşiksiz biri kimi hiss edəcəkdir. Batini yoxsulluqdan azad olan ən az vasitələrlə varlı olacaqdır. Batini yoxsul olan kəs isə dünya sərvətinin üzərində otursa belə yenə də kasıbdır. Artıq qalibimiz studiyamızdadır. Bakı şəhərindən Cəfərli Elşən bizim verişimizin qalibidir, ötən verişimizin qalibidir. Salamlayıram Elşən müəllim. Allahın salamı olsun sizlərə. Verişimizə xoş gəlmisiniz, xoş gördük sizi. Xoş gördünüz olsun. Elşən müəllim, maşallah olsun. Həmişə bizdə cavanlar olub, gənclər olub, suallara cavab veriblər, ilk olaraq cavab göndəriblər. Maşallah, belə deyək ki, siz bir orta yaş deyək də sizə də ilk dəfədir bizdə veriş
verilişimizi izləyirsin hər həftə? Bəli, hər həftə izləyirəm. Hər həftə baxıram sizin verilişinizə. Allah razı olsun sizin verilişi yaradanlardan da, aparanlardan da, verilişə baxanlardan da, baxıb ibrət alanlardan da. Minnətdarıq sizə. Və sizə Qədim Qala Nəşriyyat Evindən bir hədiyyəmiz var. Hər bir insan hökmdardır. Müəllifi də ki, tanımamış deyilsiniz. Rövşən Abdullaoğlu bizim gözəl yazıcımız. Çox mükəmməl kitabları ilə, əsərləri ilə artıq özündən söz dizdirir. Bəli. Sizi belə deyək ki, təbrik edirik qalibimiz olaraq. Bizim qaliblər arasında keçiriləcək yarışmada da sizi görmək istəyərdik, arzulayırıq. İnşallah yaxınlarda elan edəcək. Və kitabı sizə təqdim edirəm. Buyurun. Çox sağ olun. Qədim Qala sizə göndərir bu kitabı. Və minnətdarıq ki, bizi izləyirsiniz və yarışmada da iştirak edirsiniz. Maşallah olsun. Mütləq bundan sonra deyilsiniz. Təşəkkür edirəm. Bundan sonra deyəndə qaliblər arasında keçiriləcək yarışmaya qədər artıq siz daha sual cavab göndərməyin. Çünki bir dəfə qalib olur bizdə qaydaya uyğun olaraq. Mən sizə minnətdaram həm çəkilişə gəldiyinizə görə, verişə gəldiyinizə görə, həm yarışmada iştirak etdiyinizə görə, həm də bizi daim izlədiyinizə görə. Çox sağ olun. Allah sizdən razı olsun. Veriliş kollektivindən də Allah razı olsun. Hamıdan. Sağ olun. Sağ olun. Çox sağ olun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إن تتوبا إلى الله فقد صغت قلوبكما وإن تظاهر عليه فإن الله هو مولاه وجبريل وصالح المؤمنين والملائكة بعد ذلك ظهير عسى ربه إن طلقكن أن يبدله أزواجا خيرا أزواجا خيرا منكن مسلمات مسلمات مؤمنات قانتات قانتات تائبات عابدات سائحات ثيبات وأبكارا إن تتوبا إلى الله فقد صغت قلوبكما وإن تظاهر عليه فإن الله هو مولاه
وجبريل وصالح المؤمنين والملائكة بعد ذلك ظهير عسى ربه طلقكن أن يبدله أزواجا خيرا منكن مسلمات مؤمنات قانتات تائبات عابدات سائحات ثيبات وأبكارا عسى ربه طلقكن أن يبدله أزواجا خيرا منكن مسلمات مسلمات مؤمنات قانتات تائبات عابدات سائحات ثيبات وأبكارا صدق الله العلي العظيم. اللهم نور قلوبنا بالقرآن. إلهي قلبlerimizi Kur'an'la ışıklandır. وزين أخلاقنا Əxlaqımızı Qur'anla gözəlləşdir. Amin. Qur'an hörmətinə əskərlərimizə yardım et. Amin. Qur'an hürmətinə şəhidlərimizin məqamını ucalt. Qur'an hürmətinə düşmənlərimizi məhv et. Allahümme şfi mərdana İlahi, Qur'an hürmətinə xəstələrimizə şəfa ver. Amin. Qur'an hürmətinə ölənlərimizə rəhmət et. Qur'an
Quran hörmətinə bizi və valideynlərimizi bağışla. Quran hörmətinə Mövlamızın zühurunu tezləşdir. Quran hörmətinə işlərimizin sonunu xeyrə cala. Quran hörmətinə bizi qiyamətə salih insanlar və şəhidlərlə birgə gətir. Və sallallahu alə seyyidina Muhammedin və alihi tahirin. Peyğəmbərimiz Muhammədə və onun pak ailəsinə salam göndər. Verilişimizin qonaq bölümünə başladıq. Qonaqlarımı sizə təqdim edirəm. Bugünkü ilahiyyatçı qonağımız Bəşir Mənsurovdur. Gənc ilahiyyatçı, gözəl bir mövzu ətrafında danışacaq. Bəşir müəllim, salamlayıram sizi, xoş gəlmişsiniz. Biz də sizi salamlayırıq, Oktay müəllim. Təşəkkür edirik sizə və bütün İnteras kanalının bu dəyərli kollektivinə təşəkkür edirik. Biz də sizi salamlayırıq. Allah razı olsun. Allahın salam olsun. Və bizim gənc qarimiz Hüseyn Mirzəliyev bizim verişimizdədir. Gözəl qiraətini eşitdiniz. Salamlayıram sizi də, xoş gəlmişsiniz. Əleyküm salam, Oktay müəllim. Çox sağ olun, bizi də dəvət elədiniz. Biz də öz növbəmizdə İnteras televiziyasının rəhbərliyini, məxsusən də əməkdaşlar, zəhmət çəkən əməkdaşları salamlayıram və bura Quran evini izləyicilərini salamlayıram və təşəkkür edirəm. Sağ olun, biz də təşəkkür edirik sizə. Gözəl Mustafa İsmailı təqdir elədiniz, çox bəli. Gözəl. Yadım xatırlayıram ki, verişimizdə bu vaxta qədər Mustafa İsmailı təqdir edən olmamışdı. Maşallah olsun, ardı gəlsin inşallah növbəti verişlərimizdə də eşidək sizi. O Mustafa İsmailin həqiqətən də o qiraətləri, muğamları əvəz olunmazdı. Düşünürəm ki, onu təqlid etmək özü də böyük bir hünərdir, özü də böyük bir, belə deyək ki, çox çətindir əslində. Onun muğamları gərək biləsən, yaxşı biləsən. Siz də alındı, çox gözəl alındı. Bundan daha gözəl arzulayırıq ki, belə qiraətləri görək sizdən. Bəşir müəllim, artıq mövzumuz bəllidir, Quran və materializm. Mən istərdim ilk olaraq materializmdir, bu ateizmdir. Deizmdir. Bax, bunların qısa bir mənasını deyərdiniz, eşidək istəyirəm. Bismillahirrahmanirrahim. Həddindən artıq aktual bir mövzu qoymuş. Çox dərmənim, təşəkkür edirik sizə. Mən qısa şəkildə çalışacağım bu üç terminin izahını qısa bir şəkildə tamaşaçıların nəzərinə çatdıraq. Materializm latın sözü olub. Material, yəni materiya, şünaslıq deməkdir əsas etibarilə mənası. Materializmin əsas qayəsi maddəni obyektiv reallıq hesab etmək və maddə fövqündə heç bir şuur, metafizik, ilahi bir varlığın olduğunu qəti bir şəkildə rədd etmək, inkar etməkdir. Bu özü, materializm özü özünü fəlsəfi bir məktəb kimi qələmə verir və materialist düşüncələri ta qədim Yunan mədəniyyətindən, qədim Yunan fəlsəfəsindən ta bugünkü dövrümüzə qədər filosoflar arasında özünə xüsusi bir şəkildə yer etmiş bir düşüncə tərzidir. Materializmi qısa bir şəkildə tərif vermək istəsək, materializmin çox sadə bir tərifi bundandır ki, materializmdə materiya əsas varlıq götürülür və materiyadan qeyri bütün varlıqlar inkar edilir və bütün hadisələrin yalnız materiya daxilində, maddi aləm daxilində baş verdiyi nəzərə çatdırılır. Ateizm isə Yunan sözüdür, ateos, yəni teos tanrı mənasını verir, a isə inkar bildirir, yəni tanrının inkarı. Ateizmin qısa şəkildə izahı budur ki, ateist düşüncə tərzində tanrı
və Tanrı bənzəri bütün metafizik varlıqlar inkar edilir. Ateist düşüncə tərzi, materialist düşüncə tərzinin bir qoludur və əsas olaraq materialist düşüncə tərzinə əsaslanır və ateizmin əsas prinsip xətti bundan ibarətdir ki, ümumiyyətcə varlıq aləmində Tanrı deyiləcək bir anlayış yoxdur. Heç bir metafizik varlıq yoxdur və Tanrı varlıq aləmi Tanrı tərəfindən deyil, materialist bir düşüncəyə əsaslanaraq sadəcə özü-özünə bir təsadüf nəticəsində yaranıb və formalaşıb. Deizm isə ateizmin və materializmin əksini olaraq və teizmin də əksini olaraq Tanrının varlığını qəbul edir. İlahi bir qüdrət varlığının və metafizik bir varlığın, kainatın yaradıcısını, şuurlu bir varlığın, qəbul edir. Lakin teizmdən fərqli olaraq dinlərin varlığını inkar edir. Peyğəmbərlərin, şəriətlərin və xüsusi konsepsiyaların, ibadətin filanın bunların hamısını birbaşa şəkildə rədd edir. Deizmin əsas iddiaçılarının əsas ana xətti, ana prinsipi bundan ibarətdir ki, Tanrını inkar etmək absurddur. Deistlər belə düşünürlər ki, ateistlər çox səhv olaraq Tanrını inkar edir. Çünki kainatın yaradılışını tanrısız izah etmək mümkün deyil. Lakin dinlər sonradan insanlar tərəfindən, müəyyən güclər tərəfindən və mütəfəkkirlər tərəfindən kütlələri idarə etmək üçün, müəyyən manipülyə vasitəsi kimi istifadə olunması üçün uydurulmuş, sonradan yaradılmış bütün dinləri buna aid edirlər. İstər səmavi, istər qeyri-səmavi dinləri hamısı bir mənalı şəkildə uydurularaq kütlələri idarə etmək üçün yaradılmış bir sistemlərdir. Və bəzən də onlar dinləri xoşgörüşlü də hesab edirlər. Yəni, bütün dinlərə qarşı heç də bədgüman düşünmürlər. Bəli, düşünürlər ki, İslam bəli gözəldir, əxlaq filan, amma bununla belə İslam uydurulmuş bir dindir. Bu da deistlərin əsas təfəkkürünün əsas ana xətti bundan ibarətdir. Yəni, ateizm Tanrının inkarıdır, materializm maddənin obyektiv varlığı olması, obyektiv reallıq olmasının iddiasıdır. Deizm isə Tanrının deyil, Tanrının var olduğunu qəbul edərək dinlərin olmadığını iddia edən bir fəlsəfi təlimdir, fəlsəfi dünya görüşdür. Bəli, çox gözəl bir izah idi, tərif idi. Bəzən belə bir insanlara rast gəlirik, biz Allahı inkar etmir, bəli, lakin digərlərini, peyğəmbərləri inkar edir, səmavi kitabları, dinləri bəli, qəbul etmirlər. Hətta onları el arasında müsəlman kimi də görürlər. Yəni, tohidçi qəbul edirlər. Bəli, bəli. Bu cür, mən istərdim Quran-ı Kərimin münasibətini öyrənim. Yəni, ateizmə münasibəti necədir, ümumiyyətlə materializmə münasibəti necədir Quran-ı Kərimin? Biz Quran-ı Kerim ayələrinə nəzər salıb ümumi mənzərəni izah etməyə çalışacağım. Bəli. Mən çünki burada bir ayələrin kafirlər, ateistlər barəsində izah versək, bu təbii ki, verilişin geniş bir vaxt lazımdır buna təbii. Qısa bir mənzərəni izah etməyə çalışsaq, bu formada izah edərək ki, Quran-ı Kerim ateistlərə, yəni bizim dənində Tanrını inkar edənlərə, kafir deyə müraciət edir. Müşrik bir başqa anlayışdır, kafir tamam bir var. Kafir müşrikin də fövqündə duran, daha geniş bir, ümumi bir anlayışdır. Niyə məxsusən Quran kafir sözünü işlədir onlar barəsində? Yəni, inkar edən deyil, məhz gizlədən, örtən kəfərə. Yəni, gizlətmiş, sirləri, həqiqətləri gizlədən insan kimi onları qələmə verir. Quran-ı Kərimin təbirincə desək, kafirlər ali həqiqəti İnkar etməkdən əlavə onu gizlədən insanlardılar və Quran-ı Kərimin təbii ki, ali həqiqəti olan, günəş qədə aydın bir varlıq olan Allahı inkar etməyə qalxan bu insanları bir mənalı şəkildə qınıyır. Quranın onlara qarşı ilk münasibəti qınaqdır. Çünki onların qınanması da bu səbəb üzündəndir ki, onlar əslində özlərini ali həqiqət inkar edərək, onu gizlədərək özlərini kamillik yolundan məhrum eləyirlər. İnsanın yaradılış qayəsindən məhrum eləyirlər. Yəni, Allahın əslində kafirlərə qarşı qınaqla danışması, Allahın niyə məni qəbul etmirsiniz, axı mən varam, bu tonda, bu səpkidən, bu üslubdan çıxış etməsi demək deyil. Sadəcə, axı mən sizə lazımam. Niyə məni inkar edirsiniz? Sizin kamilliyinizin, sizin kamilləşməyinizin, sizin müəyyən xüsusi dərəcələr ki var, insani kəmalət yolları bunlara çatmağınız üçün mənə ehtiyacınız var. Siz mənə olan ehtiyacınızı inkar edərək əslində özünüzü zəlalət girdabına yuvarlandırırsınız. Bu səbəbdən Allah Quran-ı Kərimdə ateistləri, kafirləri qınıyır və Quranın ümumi mənzərəsi
kafirlərə qarşı, materializmə qarşı belədir. Xüsusən də ərəb, klassik ərəb dünyasında onlara dəhrilər deyirdilər. Yəni dəhrilər elə indiki materialistlərin bir növ qədim forması idi. Yəni dünyanı qəbul edənlər. Dünya pərəstlər, dünya şünaslar bu mənada. Quran onları 2-3 hissəyə ayırır təbii ki. Biz Quran ayələrini nəzər salsaq, onlar bir neçə kateqoriyaya bölünür. Bir, kafirlər azğın kafirlərdir. Bunlar açıq aydın şəkildə İslam düşmənçiliyi, İslamofoblardır bunlar. Bunlar Peyğəmbərə qarşı xüsusi düşmənçiliyi ilə seçilirlər. İslam bunlara qarşı qəti bir mövqə ortalığa qoyur. Və onlarla hətta cihadı da vacib buyurur. Bunun da özünə məxsus xüsusi sosial və psixoloji səbəbləri var. Digər bir ateistlər isə, kafirlər isə bunlar Allahı qəbul etməyənlərdir sadəcə. Quran onlara qarşı yumşaq davranır. Quran onlarla Peyğəmbərinə də buyurur. Onlarla gözəl davran, onlarla yumşaq davran, onlara başa sal, onlar bilmir. Və üçüncü bir qrup isə, Quran-ı Kərimdə məzəmmət olunan kafir qrup isə müşriklərdir. Bunlar Allahın varlığını əslində qəbul edirlər. Sadəcə Allahın varlığına şəriklər qoşurlar. Və Allah onları da elə kafirlərdən hesab edir. Çünki ilahi varlığı qəbul etmək o deməkdir ki, gərək sən həqiqi tohid prinsipinə sahib olasan. Düşüncəni həqiqi tohidə kökləyəsən. Nəinki Allahın yer üzərində öz əlindən yaratdığın bütlərini Allahın yer üzərindəki vasitəsi hesab edəsən. Halbuki onları sən özün yaratmışsan. Və qısa bir şəkildə sonda bu sualın sonunda bunu bildirim ki, Quran-ı Kərimin materializmə münasibəti tənqidi formada qurulub və bunun da əsas səbəbi bundan ibarətdir ki, materializm insan varlığının həqiqətinə köklü surətdə ziddi, insan fitrətinə ziddi və insanın öz insanlıq meyarlarından uzaq düşərək heyvan səviyyəsinə və ondan da aşağı bir səviyyəyə düşməsinə səbəb olan düşüncə tərzidir. Yəni, bu yüzdən Quran materializmi kəskin bir formada tənqid edir. Yoxsa Quran-ı Kərimin məqsədi heç də insanların düşüncəsini boş yerə, durduq yerə tənqid etmək deyil. Doğru. Ateistlər adətən iddia edirlər ki, Quran-ı Kərimdə belə deyək ki, bizə qarşı sərt yollar tətbiq olunur. Məsələn, ölüm hökmü verilir və s. cəzalar mövcuddur və İslamı, ümumiyyətlə Quranı humanizmə qarşı olan bir din hesab edirlər. Ümumiyyətlə bizim onlara cavabımız necə olmalıdır? Ateistlərin bu düşüncə tərzi əsasən Tövbə surəsi 5-ci ayədən qaynaqlanır. Mən özüm demək olar ki, tədqiqat işimiz ateistlərin İslamla bağlı olan şübhələrini cavablandırmaqla əlaqədardır. Mən şahid olmuşam ki, ateistlərin əlində bayraq elədikləri və hər bir zaman şuarçı bir zehniyyətlə təbii ki, kontekstdən çıxararaq, Quran mətnindən o xüsusi bir ayəninə əvvəlinə nə sonuna baxmayaraq, kontekstin ortasından bu fikri çıxararaq, o fikir əllərində bayraq edərək, bəli, bu ayə ki, Quran-ı Kərimdə buyurur ki, müşrikləri harada tutsaz öldürün. Tövbə surəsi 5-ci ayədə Faktulul müşrikin bu ayəni onlar özlərinə və insanlığa humanizmə zid bir ayə kimi qəbul edirlər. Və bunu bu şəkildə tanıtdırmağa çalışırlar və bu da səbəb olur ki, əslində bu nədən qaynaqlanır? Bunu bir balaca izah eləyək. Əvvəla ateistlərin özünə mən hər zaman təklif edirdim ki, zəhmət çəkin o ayənin əvvəlində oxuyun. O ayədən sonra gələn ayələri də oxuyun. Yəni siz bu nədən qaynaqlanır? Quran-ı Kərimi humanizmə zid bir kitab kimi təqdim etmək. Bu ondan qaynaqlanır ki, Quranın imum prinsiplərindən xəbərsizdirlər. Sadəcə sosial şəbəkələrdə yayılan bir ayəni, kontekstdən çıxarılmış bir ayəni baxaraq, zahirinə baxaraq hökm verir və zahirində o görülən o öldürün şiddət ayəsini humanizmə zid kimi qələmə verirlər. Halbuki orada söhbət hansı müşriklərdən gedir? Hansı şəraitdə bu ayə nazil olub, onun şəni nüzulu nədir, nə səbəbdən Allah deyir öldürün, məqsədi nədir Allahın öldürməkdə, öldürməyə əmrini verməkdə. Ayənin əvvəlində Tövbə surəsinin ilk ayələrində Allah heç də öldürün əmri ilə danışmır. Allah Peyğəmbərinə, müşriklərə verilmiş vədəni xatırladır. Ki onlara vədə vermişsiniz 4 ay bitəndən sonra, əgər onlar yenə də İslamı qəbul etməyib sizinlə döyüşərlərsə, onları harada tutsaz öldürün və təəssüf ki, elə həmin ayənin ardınca gələn o Allahın rəhman sifətinin təcəllası olan o ayəni görməməzlikdən gəlirlər və ayənin sonu belədir ki, o ayənin ki, öldürün, kafir müşrikləri harada tutsaz öldürün, lakin onlardan bir dəstəsi sizə pənah gətirsə, müşriklər sizə pənah gətirsə, onları amanda olduqları yerə qədər çatdırın. Yəni onları elə bir yerə aparın ki, onlar orada amandadırlar.
Əgər sizə pənah gətirsələr, aman istəsələr, onları öldürməyin. Allah burada artıq öldürməyin də bir sərhəddini təyin eləyir. Elə ki, aman gətirdilər, ardıcana buyurur, İnna Allaha qafurur rahim. Allah həqiqətən də bağışlayan və mehribandır. Allah onları bağışlayır və ayənin sonraki ayələrdə, Tövbə surəsinin digər ayələrində də Allah buyurur ki, Peyğəmbər, onlar bilməyən dəstədilər. Yəni Allah onlara sanki yenə də Allah onları müdafiə edir. Bir qəribə Quranda müşriklərin belə müdafiə sistemi var. Quran onları əzizləyir sanki. Onlar bilməyən dəstədir Peyğəmbər. Yəni onların sizə qarşı təcavüzkar olmayanlar, olanlarını çıxmaq şərti ilə bunlar istisna. Yerdə qalanları ilə sərt davranmayın. Aman gətirdilər sizə, aman verin. Onlar bilmir, öyrədin, başa salın, təlim eləyin, təvhid prinsiplərindən danışın. O müşriklərlə döyüşün ki, onlar əlində qılın sizə qarşı, İslam'a qarşı döyüşürlər, vuruşurlar. Qan tökürlər, hətta o müşriklər ki, İslamdan da əvvəl neçə minlərlə insanın, xüsusən qız uşaqlarının ölməsinə səbəb olurlar. Və bir qısa bir şəkildə də bunu mən söyləyim. Təsəvvür edin ki, biz Qarabağ müharibəsi dövrüdür. Yəni, mən ateistlərə bunu bəzən misal çəkirəm. Burada onlar həmişə nədənsə dururlar, bir cavab vermək fikirləşmirlər. Deyirəm, məsəl üçün, biz bu dəqiqalazıda Qarabağ problemini yaşayan bir dövlətik, müharibə şəraitini yaşayırıq. Bizim mənfur bir düşmənimiz var, erməni adlı. Biz təsəvvür edin ki, döyüşürük və bizim bir komandirimiz var. Və biz erməni ilə döyüşürük. Ermənilər möhlət vermişik, o möhlət bitib məsələn. Artıq biz onlarla mübarizə aparmalıyıq, torpağımızı işğal altından azad eləməliyik. Və bu zaman təsəvvür edin ki, bizim komandirimiz bizə deyir ki, döyüşün, amma öldürməyin. Siz də təsəvvür edin, biz nə vəziyyətə düşərik? Yəni, necə yəni öldürməyin? Bəs axı biz onları öldürməsək, onlar biz öldürəcək. Öldürmə əmri vermirsə, biz bunun adı nədir? Bu döyüş ola bilməz təbii ki. Biz öz torpağımızı işğal altından azad eləyə bilmərik. Mənfur düşmənə qarşı ən son həd ölümdürsə, biz bunu da icra etməyə hazır olmalıyıq ki, torpağımızın azadlığına nail olaq. Və əgər Peyğəmbər də təbii ki, müşriklər təcavüz edir Peyğəmbərə, İslam'a, müsəlmanlara, Mədinə müsəlmanlarına, Məkkədə yaşayan müsəlmanlara, onları şəhid edir, ailələrini xüsusi bir baskı altında saxlayır. Bu şəkildə, bu səbkidə İslamla davranan müşriklərə qarşı yumşaq davranmaq təbii ki, gülünc bir mənzərə yaradardı və onları qorxuzmaq məqsədi ilə, onları öz pis işlərindən çəkindirmək məqsədi ilə və müsəlmanları da cürətləndirmək, müsəlmanları bir növ rövləyləndirmək və öz dinlərindəki, öz ruhiyyələrində sabit qalmalarını möhkəmləndirmək üçün Allah əmr verir, öldürün. Amma kimi, hansı müşrikləri? O müşrikləri ki, vədlərinə xilaf çıxdılar, Hüdeybiyyə sülhünün şərtlərini tapdalayaraq İslam'a qarşı təcavüzkar üslub tutdular. Çox gözəl izah idi. Həqiqətən çox aktual bir məsələdir, önəmli bir məsələdir. Biz daim bunu müzakirə edirik, daim bunu gündəmə gətirənlər ki var. Onlar qarşısında cavablar verilir, amma görürsən ki, həmişə də ehtiyac var. Ehtiyac var bu mövzuda müzakirə açılsın, aparılsın, danışılsın və möhtərəm alimlər tərəfindən bu məsələlərdə geniş yer vermələri lazımdır. Həqiqətən də sizdən də Allah razı olsun, çox gözəl izah edirsiniz. Bir məsələ var, ateistlərin Quran-ı Kerimi anlamasında əsas maniyə. Bax, istərdim bunun üzərində dayanasız biraz. Bəlkə də mən deyərdim, bu Azərbaycanda formalaşmış, xüsusən Azərbaycan mühitində formalaşmış ateizmin ən böyük problemidir. Bizim ateistlərin də fərqli cəhətləri var. Bəli, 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 kəskin şəkildə fərqli cəhətləri var. Mən dünya ateistlərinin, Azərbaycan ateistlərinin arasında böyük bir uçurum var, böyük bir fərq var. Azərbaycanda formalaşmış ateist kütləsinin ən böyük problemi Peyğəmbərin şəxsiyyəti ilə və Quran-ı Kərimlədir. Mən bunu dəfələrə demişik ki, məxsusi şəkildə Peyğəmbər şəxsiyyəti və Quran hədəf alınıb. Ateistlərin Quran məntiqini anlama metodologiyasında olan səhvləri səbəb olur ki, onlar Quran-ı Kərimi nəinki anlamır, əksinə tamamilə səhv anlayır. Və bunun da əsas bir neçə səbəbi var. Bildiyimiz kimi, Quran-ı Kərim ərəb dilində nazil olub. Və Quran-ı Kərimdə də ayələr var ki, biz ona görə ərəb dilində bunu sənə nazil etdik ki, başa düşəsən, anlayasız, tam mənada dərk edəsiz. Ateistlərin ən böyük problemləri budur ki, onlar tərcümə olunmuş Quran-ı Kərimin tərcüməsindən. Və bildiyimiz kimi tərcümə naqisdir. Tərcümə Quran-ı Kərimin bütün həqiqətini özündə əks etdirməyi bacarmır. Olduqca dar bir müstəvidə Quran-ı Kərimi sadəcə Azərbaycan dilində əks etdirir. Əks elətdir, bunun bir başqa adı yoxdur. Onlar tərcümə materiallarına baxaraq, tərcümə materiallarında olan o hər hansı bir
ifadə tərzini özlərində anlaya bilmədikləri üçün bu yöndən Qurana qarşı mübarizə aparmaq üslubunu tuturlar. Biz onlara həmişə tövsiyə edirik ki, əvvəla zəhmət çəkin, ya ərəb dilini mükəmməl şəkildə öyrənin. Dilindən əlavə ərəb ədəbiyyatını da öyrənin. Çünki ərəb ədəbiyyatının bəlağət elmini bilmədən, fəsahət elmini bilmədən Qurani Kərimi tam həqiqətində dərk etmək mümkün deyil. Necə ki, ərəblərin əksəri bilmir. Hətta ərəblərin əksəriyyəti bəli bunda. Və üzr istəyirəm, Əl-Əl-Əsəlam Nəhcül Bəlağa əsərində qeyd edir ki, bu Qurani Kərimin özünün tərcüməyə ehtiyacı var. Mən onun əslində yadımdan çıxartmışam, amma Əl-Əl-Əsəlam deyir ki, Qurani Kərimin tərcüməyə ehtiyacı var, yəni şərhə. Bəli, təfsirə, hətta ərəblər üçün deyir onu. Ərəblər üçün deyir, bəli. Digərləri üçün yox, ərəblərin özü üçün təfsirə, tərcümə. Ehtiyacı var, bəli. Və Qurani Kərimin yalnız ayə kontekstindən izah olunmağına çalışması böyük bir yanlış düşüncəyə gətirib çıxarır. Bu, ikinci tövsiyəmiz də bu olur hər zaman təsdiqləyək ki, mən məsələn bir neçə dəfə olub ki, ateist məsələn Qurani Kərimlə irad bildirir. Ona mənim birinci sualım bu olub. Sən bu ayənin təfsiri ilə maraqlanmısan mı? Heç bir təfsir kitabına maraqlanmayıb, oxumayıb, şənin uzunla maraqlanmayıb, sadəcə ayənin məğzinə, zahirinə baxaraq hökum çıxarırlar. Quranı anlama məntiqində yaranmış problemin əsas kökündə bu durur ki, Qurani Kərim təfsirləri ilə maraqlanmırlar. Mənim ən bəsit Qurani Kərimin Azərbaycan dilinə tərcümə olunmuş təfsiri Möhsin Qiraətinin məşhur 12 cildli nur təfsiridir ki, mən onu bütün kütləyə tövsiyə edirəm ki, o təfsirlə mütləq maraqlanın, alın, oxuyun. Çünki o təfsir ümum kütlə üçündür və hamının başa düşə biləcəyi bir dildədir. Orada ayələrin şənin nuzulu da qeyd olunur. Yəni, bu ayə niyə gəlir? Ola bilsin ki, sən ayənin zahirinə baxaraq bunu başa düşə bilməzsən və mümkün də deyil başa düşmək. Nəyə görə nazil olub onu bilmək çox böyük bir şey. Çox mühümdür. Çünki onu bilmədən sən onun hansı şəraitdə, hansı bir dövrdə, necə bir vəziyyətdə nazil olduğunu bilmədən 21-ci əsrə tətbiq edərək burada nəticə çıxarmaq istəyirsənsə, təbii yanlış nəticə çıxaracaq. Sən zəhmət çəkməlisən, 7-ci əsr mühitinə qayıtmalısan, o mühitin şəraitini nəzərə almalısan və bu yöndən Quranı anlamağa çalışmalısan. Bu birinci problem idi ki, ərəb dilində və tərcümə olunmuş mətnlərdən istifadə olunur, ərəb dilindən məlumat yoxdur və təfsirlərlə də əlaqə yoxdur. İkinci bir problem budur, Quranı anlama məntiqinin xətalı olmasında, xüsusən ateistlər tərəfindən. O da bundan ibarətdir ki, Qurani Kərim elə bir şəkildə tərtib olunmuş, ilahi tərtib olunmuş bir kitabdır ki, Qurani Kərimdə möhkəm və mütəşabih ayələr var, nasıx və mənsux var. Bunları nəzərə almadan Qurani Kərimi birbaşa ya möhkəm ayə üslubunda oxumaq, ya hamısını mütəşabih ayə kimi qəbul etmək, bunlar da problem yaradır. Əslində, Quran elmləri ilə məşğul olan alimlərimizin ən çox həssaslıqla yanaşdıqları məsələ budur ki, mütləq Quran təlimlərini öyrənən insanlar bunu nəzərə almalıdır. Və təəssüf ki, ateistlər bunu nəzərə almır və mütəşabih möhkəm ayələri nəzərə almamaqda Quranı səhv anlamağa gətirib çıxaran ən böyük səbəblərdən biridir. Bu ikinci səbəb, üçüncü səbəb isə, mən bunu deyərdim, daha dolğun və Azərbaycan üçün aktual olan bir səbəb isə budur ki, Qurani Kərim ayələrini ateistlər bəzən Quranın özünə müraciət edərək deyil, çox təəssüf ki, belə deyil. Qurani Kərim ayələrini kontekstdən çıxararaq sosial şəbəkələrdə, hər hansı bir ateist dərgisində, səhifəsində yayımlayan və ona münasibət bildirən xüsusi qərəzli islamofob insanların nəzərindən anlayırlar. Yəni, bir tərəfli yanaşırlar Qurana. Məsələn, bir Qurana öyrənmək istəyirəmsə mən, ancaq Quran tənqidçisinin dilindən Quran öyrənəcəmsə, sizə mənim Qurana qarşı təfəkkürüm necə olacaq? Təbii ki, mənfi. Quran tənqidi ilə məşğul olan İslamofobların ancaq yazısını oxuyaraq ona əks cavab verilən İslam alimlərinin, dəyərli təfsir alimlərinin fikirləri ilə tanış olmadan Qurana qarşı yaranacaq münasibət bir mənalı olacaq ki, mənfi və Quran təbii ki, anlaşılmayacaq. İki tərəfli şəkildə məsələyə obyektiv yanaşmaq lazımdır, xüsusən Quran məsələsinə olduqca obyektiv yanaşmaq lazımdır və bir ayənin tam-tamına mənasını dərk etmək üçün o ayə barəsində İslam alimlərinin verdikləri fikirlərlə diqqətlə tanış olmağa ehtiyac vardır. Bəli, çox gözəl. Mən istərdim bu məsələyə toxunasınız, Rəşəməndim. Ümumiyyətlə, Azərbaycanda ateistlərin, deistlərin meydana gəlməsi, artması, bunu belə deyək də, xüsusən gənclərin arasında görünür. Bunun səbəbi nədir? Baxın, mənə çox maraqlıdır. Nəyə görə insan doğruğu yerdə geçsin ateist olsun və yaxud deist olsun? Səbəblər nədir?
Bunların bir neçə sosioloji, psixoloji və fəlsəfi səbəbləri var təbii ki. Qısa şəkildə mən çalışacağım toxunum. Bu səbəblərin hər biri geniş bir izaha ehtiyacı olan səbəblərdir. Lakin dünyada, yəni dünya mühitində, xüsusən qərb xristiyan dünyasında materializmə yönəlmənin səbəbləri ilə Azərbaycanda materializmə yönəlmənin səbəbləri arasında oxşar cəhətlər olduğu kimi kəskin şəkildə fərqli cəhətlər də mövcuddur. Mən çalışacağım bugün Azərbaycan mühitindəki ateizmə yönəlmənin səbəblərini izah edəyəm. Birinci səbəb budur. Bayaq dediyimiz kimi İslam barədə. Ateistler iddia edirlər ki, biz İslam barəsində İslamı oxuyuruq ateist oluruq. Onların ən böyük iddialarından biri budur ki, biz İslamdan tanış olduq deyən ateist olduq. Halbuki bu belə deyil. İslam barəsində natamam məlumat səbəb olur ki, İslam barəsində yanlış təsəvvür formalaşsın. Hər şey bilmək, ən lazım olan şey bilmək demək deyil. Ateistler ola bilər, İslam barəsində çox şey bilirlər, amma ən lazım olanı bilməyə bilirlər. Və söhbətlərimiz zamanında məlum olur ki, onlar əsas qayədən xəbərsizdirlər. İslamın məntiqindən xəbərsizdirlər. Sadəcə zahiri hökmlərini öyrənərək İslam barəsində fikir bildirirlər. Birinci səbəb budur ki, natamamlıq kompleksi. İslam barəsində, İslam dini barəsində ateistlərin natamam məlumata sahib olmaları. Bu birinci problemdir. İkinci problemi isə mən Mürtəza Mütəhərinin, bizim əziz, dəyərli ustadımız, şəhid Mürtəza Mütəhərinin diliyle izah etmək istəyirəm ki, Mürtəza gözəl bir qeyd aparır, deyir ki, İslamda cavabsız qalan sual yoxdur. Sadəcə, o sualları cavablandıra bilməyən məsuliyyətsiz din xadimləri mövcuddur. Bu, əslində biz ateistləri tənqid edəndə bir balaca da özümüzü də tənqid etməliyik ki, ateizmin, ateistlərin, gənclərin ateist olmalarının əsas səbəbi budur ki, ideoloji mübarizə meydanı boş sayılmasa da, amma dolu da deyil. Yəni, bugün ateistlərin suallarını cavablandıracaq və öz enerjisini bu işə sərf eləyəcək, onların iddialarını, şübhələrini məntiqi, əqli, dəlillər əsasında, fəlsəfi dəlillər əsasında cavablandıracaq gücə malik olan potensiallı ilahiyyatçılarımız azlıq təşkil edir. Bu da təbii ki, bəzi mənalarda ilahiyyatçıları da qınamaq olmur. Çünki hərəsinin özünə məxsus sahəsi var. Amma mən düşünürəm ki, biz bu sahədə də geniş bir şəkildə düşünməliyik. Yəni, sırf İslam'a qarşı yaradılan şübhələrin cavablandırılması üçün bir xüsusi yön yaratmalıyıq. Bu ikinci bir səbəbdir. Yəni, ateist şübhələri kifayət qədər cavablandırılmır. Və bu səbəbdən də gənclər elə düşünür ki, İslamın cavabı yoxdur. İslamın onlara verə biləcək cavabı yoxdur və onlar sanki bir sualı təqdim eləyəndə bir cavana, məsələn, heç bir agnostik məsələn tutaq bir cavana, təqdim eləyəndə ki, bax, məsələn, bizim iradımız budur, amma heç bir İslam aliminin buna qarşı bir fikri yoxdur və yaxud da iradı yoxdur və yaxud cavabı yoxdur. Halbuki cavab var, amma bugünkü dövrümüzdə, 21-ci əsr, 2018-ci il Azərbaycan mühitində onlara veriləcək dövrə zamana uyğun cavab çox azdır. Cavablar var 70-ci illərin, 19-cu əsrin, 18-ci əsrin Molla Sədra dövrünün cavablarıdır ki, bugünkü dövrümüzdə o qədər də effekt vermir. Bugünkü dövrümüzə uyğun cavablara ehtiyac var. Üçüncü bir səbəb, mən bunu əsas səbəb hesab eləyirəm, Azərbaycan gəncinin ateist olmasının səbəbi. Bu da öz günah etmə, özünün ləzzət alma xüsusiyyətinə qarşı bir sərhəd, embargo hesab edirlər İslamı bugünkü gənclər. Sanki düşünürlər ki, biz əgər İslamı qəbul etsək, Allahı qəbul etsək, biz ləzzət ala bilməyəcəyik, biz məhdud yaşayacağıq, biz azad kompleksiz insan ola bilməyəcəyik və bu azad kompleksiz insan modeli, halbuki ən azğın insan modelidir ki, dünyada bugün yaradılaraq gənclər arasında geniş bir şəkildə yayılır, ən ziyanlı təfəkkür tərzidir bu. Yəni, gənc düşünür ki, mən elə birbaşa Allahı inkar edeyim və Allahı inkar etməklə də bütün günah məsuliyyətini, yalan danışmaq məsuliyyətini, zina məsuliyyətini, ataneyi hörmət filan, bütün əxlaqi dəyərləri birbaşa inkar edeyim və sərbəst şəkildə istədiyim işi, istədiyim əməli, istədiyim günahı etməyə heç kim mənə mani olmasın. Yəni, diqqətlə fikir versək, onların heç bir daxildən Allahı inkar etmir. Daxildən, əgər onları dindirsək, onlar həqiqətən də Allahın varlığına inanırlar. Sadəcə, Allahın varlığını dini xüsusən, deistlər əsasən bu yöndə düşünürlər. Dini ona görə inkar edirlər ki, məsuliyyətdən azad olsunlar. İstədikləri günahı, istədikləri şəkildə, istədikləri vaxt yerinə yetirsinlər və onlara kimsə niyə baskı altında özlərini hiss eləməsinlər. Və bu da heyvanlaşmadır artıq təbii ki. Quran-ı Kerim də onları heyvan kimi adlandırır, hətta heyvandan da aşağı adlandırır. Və biz bunun 20-ci əsrdə Avropada böyük bir İkinci Dünya Müharibəsinin bəşəriyyəti lərzəyə salan bir müharibənin yaradıcısı olduğunu, Friedrich Nietzsche məsələn dünya səviyyəsində tanınmış böyük bir alimidir, o deyirdi, insan ictimai heyvandır.
Siz təsəvvür edirsiniz, bu insana nə böyük təhqirdir və nə böyük bir bəlaya yol açan bir düşüncə tərzidir. Onlarda belə bir qayda var idi ki, meşə qanunlarıdır hər şey, yəni makiyevellist düşüncə tərzi. Belə deyək, dəyərlər toqquşmalıdır, əsasən qüdrətli olanlar qalib gəlməli, zəiflər sıradan çıxmalıdır, heç bir din, heç bir əxlaqi kodeks bunlar heç bir önəmli deyil, əsas önəmli olan gücdür, qüdrətdir, bütün bunlar hamısı bu prinsiplər üzərindən köklənir və nəhayət nə baş verdi? Bütün təsəvvür edin ki, insanı öz ilahi varlığından çıxardıqları zaman, öz ilahi yönündən uzaqlaşdırdıqları zaman faşizm, nasizm kimi böyük bir dünyanın öz bəlasına, cənginə alan böyük bir faciəni yaratdılar. Və bugün Azərbaycanda da ateistlərin özləri də bilmədən bu bəlaya tərəf sürüklənməkdədirlər. Yəni kompleksiz insan modeli ateistləri cəlb eləyir özünə. Və bu səbəbdəndir ki, dini inkar edər ki, din bizə mani olur kompleksiz insan olmaq. Halbuki kompleksiz insan olmaq deyilən bir şey yoxdur. Kompleksiz insan ümumiyyətlə mümkün deyil. Belə bir varlığın ya qəbul etməlisən ki, mən insan deyirəm, heyvanam. O zaman get öz işinlə məşğul ol. Yəni heyvan kimi yaşa və adını qoy kompleksiz. İnsan qoyma, elə qoy heyvan. Yəni kompleksiz insan deyiləcək bir anlayış yoxdur təbii ki. Bu üçüncü səbəb, dördüncü bir səbəb isə budur ki, Azərbaycan gəncinin ateist olmasının əsas səbəblərindən biri uşaq vaxtından. Təbii ki, bilirsiniz, 13, 12, 14, 15 bu yaşlar arası uşaqların beynində inqilab yaranır. Bir çevriliş vaxtıdır. Yəni həm yeniyetməlik dövrü başlayır, həm hormonal dəyişikliklər baş verir, həm düşüncə tərzi formalaşır artıq və belə bir zamanda uşaqların beynində ildırım sürəti ilə suallar formalaşır. Xüsusən də hər zaman eşitdikləri ali həqiqət olan Allah barəsində. Onların sadəcə bu formalaşmış suallar. Çünki biz özümüz də bu keçid dövrünü keçmişik deyənə daha gözəl bilirik ki, o keçid dövründə insanlar nə cür düşünür? O keçid dövründə gənclərin beynində Allah barəsində, din barəsində kəskin suallar formalaşır, tənqidi suallar formalaşır. Onlar bu sualların təsirində üç yöndən üç yönə bölünürlər. Biri budur ki, onlar suallarını çəkinirlər kiməsə verməyə, qınaq üzündən. Onlar qorxurlar ki, onlar İslam'a qarşı bir irad bildirsələr, kimsə ona deyəcək, sən kafirsən. Bəli, bəli. Kafir damğası vurulacaq, onlar cəmiyyətdən təcrid oluna bilər, ata-anası acıqlana bilər, ətraf dost-tanışı ondan uzaqlaşa bilər, məktəbdə sıxıla bilər filan. Bunların bu baskının, bu təhlükə qorxusu səbəb olur ki, onlar suallarını aşkar eləyə bilmir və yaxud ruhani ilə görüşüb sualını ruhaniyə verə bilmir və bu suallar kök salır. Bir növ qalır, cavablandırılmır və gələcək dövrlərdə, onun gənclik illərində də onun düşüncəsinin formalaşmasına bir mənada təsir eləyir. Bu birinci səbəb. İkinci səbəb isə budur ki, onlar suallarını cavablandıra biləcək insanlar tanımırlar. Yəni, düz indi sosial şəbəkələrin köməkliyi ilə ilahiyyatçılarla, ruhanilərlə əlaqə saxlamaq daha rahat olub, amma çox təəssüf ki, ruhanilərin də vaxt azlığı, ilahiyyatçıların da vaxt azlığı üzündən o gənclər də bir mənada öz suallarını düzgün ifadə etmir. Bəzi etik qaydalarına, ədəb qaydalarına riayət etmədiklərinə görə, kobud bir şəkildə sualları ünvanladıqlarına görə yenə də suallar cavabsız qalır və o yeniyetməlik dövründə yaşanan o ateist düşüncələr ki, digər insan beyninə Allaha qarşı üsyan və yaxud da hadisələrin məğzini başa düşməmək, heç bir fəlsəfi izah yoxdur, bilmir, argumentlər zəifdir, argument çatışmazlığı var və bunlar səbəb olur ki, gənclərin o dövrdə yaranan o sualları yetişir, böyüyür, daha da inkişaf eləyir və cavablandırılmır. Əsas məsələ budur ki, cavablandırılmır və bu da səbəb olur ki, gənc öz gəncliyi dövründə birbaşa, bir mənalı şəkildə dini ona cavab verə biləcək səviyyədə qəbul etmir. Və birbaşa belə düşünür ki, elə ən yaxşısı budur ki, mən Tanrını inkar edeyim və yaxud da dinləri inkar edeyim. Sanki o suallarda boğulan bir gənc çıxış yolunu bunda tapır. Ki, elə birbaşa Allahı inkar edeyim və mənim də canım dincəlsin bu sualların əlindən. Həm də bir növ günah etmək mənə daha rahatlaşsın. Doğru. Burada o qədər söhbətlər, o qədər müzakirə olması məsələləri toxunduz ki, mən ondan birinə toxunmaq istəyirəm. İstəyirəm biraz üstündə qalaq. Baxın, ürək ağrıdan məsələlərdən biri də budur ki, bir nəfər o gənclərdən biri, elə o ateistlərdən biri bir şəkil mənə göndərmişdi. Açdım, baxdım, dedi, bax, bu filan ruhanidir, onun mənə cavabına bax. Demək, o öz dərdini deyib, danışır, sual verir, onu narahat edən sualları verib, həmin şəxs salama cavab almayıb. Yəni, müsəlman bir ruhanidir, amma salama cavab almayıb, bir dənə hə yazıb. Bəli də yox. Yəni, təsəvvür edin, həm nəsə bir kiçik bir cavab yazmışdı. Və salam.
heç bir əlavə şərh izah verməmişdi. Falan kitabda, sonradan bu tələb edir ki bundan, axı məni yönləndirin də, mənə cavab verin sualıma. O deyir, falan kitabdan gedin oxuyun. Falan kitabdan gedin oxuyun. Kitabın adını yazmışdı, bunun cavabını gedin oxuyun. Çox eybəcər bir formada. Həqiqətən mən utandım o şəxsin yerinə ki, insanlara belə bir münasibət göstərmək olmaz özü də bir ruhaninin. Ruhani səviyyəsində olan bir insan. Təəssüf olsun ki, belə hallar da var. Və digər bir məsələlər də var. Məsələn, bizdə adətən gənclər ruhanilərə məclislərdə yaxınlaşırlar. Yəni, dünyasını dəyişən bir insanın məclisində adətən yaxınlaşırlar və onlara o həmin o sualını verirlər, cavab istəyirlər. Təəssüf olsun ki, bizdə də kadr çatışmamazlığı var. Yəni, ruhani deyəndə ki, o məclislərin idarə edilməsində əksər ruhanilər mi deyim, ya nəsə deyim? Onlar ruhani adı qoymaq olmaz. Bəli, ruhani adı qoymaq olmaz, amma təəssüf ki, o ateist ki olublar, onların danışanda insan çoxları ilə onlar deyir, bir alim idi, bir ruhani idi. Yəni, indi molla deyirlər hər nəsə. Və onlardan cavab gözləyirlər. Mən şəxsən bunu mən dəfələrlə şahid olmuşam da. Yəni onlardan aldığı cavabla təbii ki qani olmayıblar və məsxərə obyektinə döndəriblər. Bax belə bir hallar var. Təəssüf olsun. Kadr çatışmamazlığı sözünü deyir burada. Hər kəsə də təbii ki əl çatmır. Yəni biz bir tərəfi dedik, bir digər tərəfi də deyək. Hər bir ruhaninin də o qədər vaxtı yoxdur ki, durub bütün bu suallara cavablandırsın. Bunu da demək lazımdır öz yerində. Amma o cavab vermənin də bir metodu var. Əxlaqi çərçivədə olmalıdır. Və bir qeyd edeyim sizə doktor mənim. Biz o sosial şəbəkədə ateistlərə cavab adlı bir səhifədə fəaliyyət başlayandan bu tərəfə mən şahid olmuşam ki, bacardığımız qədər obyektiv yanaşmağa çalışırıq ki, yəni ateistləri bir tənqid edirik, özümüzü üç tənqid edirik. Yəni bu sonra bu o demək deyil ki, biz ateistlərə göstəririk ki, biz özümüzü də tənqid edirik. Xeyr, reallıqdır bu. Yəni biz özümüzü də tənqid etməyi bacarırıq. Bu ateistlərə görə deyil. Bu bizim sadəcə öz problemimizdir. Özümüz həll etməyə çalışırıq. Və mən bir şeyin şahid olmuşam ki, gənclər arasında belə bir mühit formalaşıb ki, bugün Azərbaycan gənci kifayət qədər elmi bir şəkildə mübahisə edə biləcək qüvvəyə malikdir və bunu etməyi də bacarır və ədəbli, etik qaydalara riayət etməklə bacarır bunu. Sadəcə çox təəssüf olsun ki, bəzən ateistləri də mən iki qrupa bölürəm bu barədə. Bəzi ateistlər var ki, doğrudan da öyrənmək xatirinə sual verir, həqiqətən də həqiqəti öyrənmək istəyir. O insanlara qarşı gözəl bir məntiqi dillə izah verdiyi də onlar həqiqətən də qəbul edirlər. Bəzi ateistlər də var ki, qərəzli bir şəkildə, ön yarğılı bir şəkildə yanaşır. Bayaq o Quranı anlama məntiqinin də ən böyük problemlərindən biri bunu unutdum deməyə, ön yarğı problemidir. Yəni mən öncədən Quran haqqında belə düşünürəm ki, bu Quran səhvdir və səhv deyəndən sonra Quranı açıb oxuyuram. Təbii ki, mən ön yarğı ilə yanaşdığım zaman nəticə də əldə eləməyəcəm. Ön yarğı ilə qərəzli bir şəkildə yanaşan ateistlərin ən böyük problemlərindən biri də budur ki, onlar həqiqəti gördükləri zaman qıcıq olurlar. Mən bunun şahidiyəm. Yəni bir var ki, bunu eşidirəm, yox, əyanı şahidiyəm ki, onlara məntiqi, əqli, güclü dəlilləri izah etdiyiniz zaman onlar bu əqli dəlilləri qəbul etməyə əvəzinə, əksinə çox bəsit bir söz oyunu qurur. Belə, bir növ belə deyək, ya təhqirə keçir, ya kəskin bir şəkildə ələ salmaya, istehzaya keçir, tamam dəxlisiz mövzular ortalığa atırlar və şahid olursan ki, bu insanlar həqiqətən həqiqəti axtarmır. Və ateistlərin arasında mənim az şahid olduğum insan var ki, onlar həqiqəti axtarırlar. O həqiqəti axtaran insanları dərhal hiss eləmək olur, anında hiss eləmək olur. Və mən bir ruhani kimi boynumuza düşən bir vəzifə hesab edirəm ki, əgər bir insanın, bir ateistin həqiqəti axtardığını həqiqətən həqiqət axtardığını görürüksə, ona kömək etmək bizim ibadətdən də ali bir vəzifəmizdir. Biz bunu özümüzə bir vəzifə bilməliyik. Lazım olanda görüşməliyik də, evimizə də dəvət eləməliyik, onlara da getməliyik. Ya bir çayxana ortamında, ya bir hər hansı bir mühitdə onlarla görüşmək lazımdır. Buna vaxt etmək vacibdir. Bizim əsas vəzifəmiz bu olmalıdır. Yəni, mənim başqa vəzifəm var deyəndə ruhaninin başqa vəzifəsi nə ola bilər ki? Yəni, vaxtından ayrılmalısan, əziyyət çəkməlisən, həqiqəti axtaran bir cavana həqiqəti tamı-tamlığı ilə anlatmağa çalışmalısan. Bir problem dediyim, niyə bəzən ruhanilərdən əks bir tərəfə qarşı o cür fikir formalaşır. Bayaq dediyim ki, Mürtəza Mütəllinin fikridir ki, bu mən bilmirəmsə, bir şeyi bilmirəmsə, izah etməyi bacarmıramsa, hər hansı bir məntiqi, əqli izahım yoxdursa, bu zaman məndə bir aqressiya yaranır. Axı mən bilmirəm, izah edə bilməyəcəyim, pərt olacam. Və bu zaman mən artıq ya yola verəcəm,
yəni qarşı tərəfi ya yola verəcəm, ya da bir növ yönləndirəcəm. Hər hansı bir kitaba, hər hansı bir fikrə tərəf yönləndirib başımdan eləyəcəm ki, yəni məni məşğul eləmə. Amma cavabım olsa, mən fikir verirəm ki, cavab olsa cavab verəcəm, cavab yoxdur deyə yönləndirirlər. Buna görə də ideoloji bazanın möhkəmləndirilməsi bugünkü dövrümüzdə ruhaniyyət üçün, təbii ki, dindar cəmiyyət üçün, dindar camiyyə üçün ideoloji bazanın, xüsusən İslam kəlam və fəlsəfə skolastik elminin bazasının formalaşdırılmasına böyük bir şəkildə ehtiyac var. Bəli. Çox gözəl. Vaxtımız təəssüf ki azdır. Bilmədim necə vaxt gəldi, getdi. O qədər maraqlı bir söhbət idi həqiqətən də. Amma mən bu fürsətdən istifadə edib bir qeyd etmək istəyirəm. Bizi izləyənlər də nəzərlərinə çatdırım ki, o bəzi bir sıra gənclər bizə rast gəlir ki, siz özünüz də dəfələrlə müşahidə etmişsiniz bunu ki, ateistlərlə söhbətdə onları haramzadə adlandırırlar. Belə bir söz, yəni hətta belə bir şeylər işitmişik ki, onun nütfəsində problem var, onun zatında problem var, hidayətə gəlmirsən. Belə bir xoşa gəlməz ifadələr işlədirlər. Əgər savadın yoxdursa gözəl bəyan gözəl vurğuladınız. Əgər savad yoxundursa çəkil kənarda qal, get dostun, tanışın, kimsə bilirsə onları dəvət edə, yönləndir, onu cavab versin. Amma o nə sözdür ki, onun zatında problem var və yaxud başqa eybəcər sözlər var ki, onlarla danışırlar və onlarda daha da qıcıq yaradırlar. Daha da qıcıq yaradırlar. Verişimizin artıq sonlarıdır. Mən suala səsləndirmək istəyirəm. Tamaşaçılarımız diqqətli olsunlar. Ona qədər Hüseyn müəllimdən istəyirəm bir dənə soruşum, söz soruşum. Müsabiqələrdə iştirak etmişsiniz bildiyim qədər. Sonuncu dəfə hansı müsabiqədə iştirak etmişsiniz? Azərbaycan üzrə müsabiqədə iştirak eləmişəm. Hələ ki, beynəlxalqa çıxmamışam. İnşallah. İnşallah ustad da elə onun üstündə çalışır. Buradan da ustadımıza Hazır Ruslana salamlarımızı çatdırırıq. Bizim gözəl, dəyərli. Çox əməyi var həqiqətən mən də üstümüzdə. Allah onun vücudunu bəla eləsin. Amin. İnşallah işləyir üstümüzdə Allahın köməkliyi ilə deyib bir müddət sonra beynəlxalqa da çıxacaq. İnşallah biz o günü gözləyəcəyik və o xəbərlər də inşallah ümid edirəm bizim televiziyada. O xəbəri, sizin o qalibiyyət xəbərinizi verəcək. Amma əsas qalibiyyət deyil də, orada iştirak etməkdir inşallah. İştirak edəcəksiniz və inanırıq ki, belə bir qiraətlə tez bir zamanda iştirak edəcəksiniz. Hacı Ruslandan da buradan xahiş edirik, izləyir bizi, xahiş edirik ki, sizinlə ciddi məşğul olsun. Çünki həqiqətən də mən fəxr etdim ki, yeni yetmə qalilərimiz belə bir üslubda, belə bir gözəl üslubda Quran oxuyurlar. Sevindirici bir haldır. Təbrik edirəm həqiqətən. Çox sağ olun. Artıq sualı mən səsləndirmək istəyirəm. Qocalığın mənə yetişdiyi bir halda mənə müjdə verirsiniz. Bu ifadə hansı peyğəmbərə aiddir? Quran-ı Kərimin ayəsidir təbii ki. Ayəni də yazsanız yaxşı olar. Amma bu hansı peyğəmbərdir ki, ona oğlu olacağı ilə müjdələdilər, müjdə verirlər ağıl bir vaxtında, yaşlı bir vaxtında və o da buyurur ki, qocalığın mənə yetişdiyi bir vaxtda, bir halda mənə müjdə verirsiniz. Yəni bu halımda, bu yaşımda mənim uşağım olacaq, təəccüb edir. Bu ayədə söhbət kimdən gedir, hansı peyğəmbərdən gedir, yazıb bizə göndərin, ekranda nömrəmiz göstərilib. Və sağollaşmaq istəyirəm artıq sizinlə, çox gözəl, mən bir əsas bir sualım var idi ki, əlbəttə vaxtımız heç çatmadı ki, peyğəmbərlər, əhl-i beyt, bu ateistlərlə, materialistlərlə necə davranırlar? Mən istəyirəm bunu ayrı bir verilişdə gələsiniz, ətraflı, geniş və eyni zamanda həmin verilişdə yaxşı olardı ki, ədalət, Allahın ədaləti, ilahi ədalət. Mən çox sünni verirəm bu haqda danışaq. Çünki ateistlərin əsas mövzusu, əsas iradları elə Allah insanı niyə yaradıb, əziyyətə salıb, bu insanlar niyə zülümdədirlər? Əsasən bu suallar təşkil edir. Bəli, buyurun söz. Bir xüsusi qeyd eləmək istəyərdim ki, mən istəyərdim əsas bütün verilişin məğzi ilə bu sözün üzərində qalsın ki, əziz ateistlər əslində başa düşsünlər ki, bizim onlara qarşı heç bir düşmənçiliyimiz yoxdur. Biz onlara düşmən gözü ilə baxsaydıq, onları ümumiyyətlə fikirlərin ciddiyə almazdıq, onları cavablandırmağa çalışmazdıq. Ateistlər də bəli, veriliş ayırmazdıq onlara. Yəni ateistlər də bizim bir parçamızdır, bizim bir canımızdır. Bizi kimi bir insan, hətta bir kafir dünyadan keçmişdə əleyhissalam ağlayırdı, soruşlar niyə ağlayırsan? Dedi bir inci də dünyadan köçdü.
olmalıdır. Yəni biz onlara bir insan kimi yanaşırıq və bacardığımız qədər olaraq kömək əlimizi uzatmağa çalışırıq. İndi o kömək əlləri kimisi biraz problemlidir, biraz mənfi xüsusiyyətə malikdir falan. Onlar bacardıqları qədər bunun bizim bir problemimiz hesab etsinlər və bunu bizə bağışlasınlar və biz də bacardığımız qədər bizi başa düşməyə çalışsınlar sadəcə. Bizim ateistlərdən istədiyimiz budur ki, qərəzi ön yarığını bir kənara qoyaraq biz teistləri, dindarları, İslamşünasları, İslamın prinsiplərini qəbul edən insanları sadəcə başa düşməyə çalışsınlar. Ümidvaram ki, inşallah başa düşmə prinsipi, əgər cəmiyyətimizdə ateistlərin şuurunda formalaşsa, qarşılıqlı münasibətlər şəklində biz həqiqəti ortaya çıxara bilərik inşallah tezliklə. Çox gözəl. Minnətdaram sizə. Təşəkkür edirəm. Çox gözəl, dəyərli söhbətlərinizə görə, izahlarınıza görə və inşallah ümid edirəm bu yaxınlarda da, yaxın özümüzə gələn verilişlərin birində də dəvətimizi qəbul edib gələcəksiniz. İlahi ədalət haqqında mövzu qoyacaq. Tamaşaçılar da nəzərində olsun, diqqətində olsun ki, belə bir mövzu hazırlayacaq. Və sizə də təşəkkür edirəm verişimizə gəldiyiniz üçün. Uğur diləyirəm və müsabiqələrdən, yarışmalarda səsiniz gəlsin, eşidir üçün. Təşəkkür edirəm. Təşəkkür edirəm, doktorum. Sağ olun. Verilişimizin baş sponsoru Hicaz Ət və Kalbasa Məlumatları şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Hicaz axtarışlarınıza son. Geyinmə görə Elmas mağazasına təşəkkür edirəm. 20 yanvar dairəsi Şəhər Ticaret Mərkəzində yerləşən Elmas mağazasına müraciət edərək, hər zövqə uyğun gündəlik və ziyafətlər üçün kişi geyimləri əldə edə bilərsiniz. Əlavə olaraq, öz zövqünüzə uyğun kostüm sifariş edə bilərsiniz. Studiyamızdakı suvenirlərə görə Məsumə mağazasına təşəkkür edirik. Hər növ suvenir, ətriyyat və hədiyyələr əldə etmək üçün Məsumə mağazasına müraciət edə bilərsiniz. Saç düzümümə görə isə Xamis studiyasına, xüsusən də Dilavər ustaya təşəkkürümü bildirirəm. Dilavər ustaya müraciət etmək istəyənlər əlaqə nömrəsini və ünvanını ekranda görürsünüz. Ağ çiçəyimə verişimizə göstərdikləri qayğıya, dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Yaxınlarınızı sevindirmək üçün gül çiçəyi sifariş etmək istəsəniz, ağ çiçəyimə müraciət edə bilərsiniz. Bununla da verişimiz başa çatır. Hər bazar saat 21-də bizi izləməyi unutmayın. Hamınızı Allaha tapşırıram. Sağ olun.